Anaqrama test tapşırıqlarını yerinə yetirərkən ilk növbədə variantlarda verilmiş sözləri düzgün düzəltmək lazımdır. Yəni, hərflərin düzgün ardıcıllığını müəyyənləşdirmək lazımdır. A variantında bizə verilən sözə baxırıq. Antropologiya. B variantında verilən söz etnografiya. C variantında verilən söz numizmatika. D variantında arxeologiya. E variantında isə xoreoqrafiya. Daha sonra bu sözlərin mənalarına baxıram. Antropologiya insan haqqında elmdir. Etnografiya xalqın tarixini, mədəniyyətini öyrənən elmdir. Numizmatika sikkə, metal pullar haqqında elmdir. Arxeologiya maddi mədəniyyət nümunələrini öyrənən elmdir. Xoreoqrafiya isə rəqs sənətidir. Beləliklə cavabımız olur Y variantı. Yəni məzmununa görə, mənasına görə digər variantlardan fərqlənən xoreoqrafiyadır.